Nə sandın? Asanmı sevmək rəhbər? Bunun tərəddüdü, bunun dərkəsi. İttiham qəstəndir, söz bilərəkdən. İnsanı içindən yıxar hikkəsi. Bir gündə güc gələr qara fikirlər. Beynində min şübhə, dildə min sual. Qəlbində irinli, yara fikirlər. Hardasa duyduğun, eşitdiyin hal. Hansınız nə desək, haqdır. Düz idi. Çəpəri qısaymış inadın, kinin. Mənim kəlmələrim şeytan sözüydü. Sənin kəlmələrin eşq qatilin. Dali bir oyundur, gətirmədi zər. Qarğış döktüklərin salamat qalar. Hardasa bir qızı qəzəb bişirər. Hardasa bir kişi narahat qalar. Qoy mənə borcu olan, sənə dərs olsun. Apar qoltuğunda. Bu da dərsliyin. Peşmanlıq demirəm, yadında qalsın. Mənim küskünlüyüm, sənin tərsliyim. Daha qovuşmağa səbəb görmürəm. Mənim bir şübhəm var, səninsə min min. Səni bağışlamaq, yox, söz vermirəm. Hardasa, nə vaxtsa, bəlkə də, yəqin.